Ama kellelerin bir soyadıyı. Bir keçi de zamansınmış ya. Koyun. Bu lan iri başlı, iri de sonunda değil. İçine kadar otursam bir tane yarım bulacağım, kaçer. Sözsüz yaxşı bir şey çıkacak orada. Dadına bakan da biləcəyik. İnşallah, inşallah. Ataş TV təqdim edir. Salam, eşq olsun sizə. Hoş gördük, necəsiz, yaxşısınız? Bugün haradayım, bugün nəri mən 32-dəyəm. Gəlmişəm, deməli, bugün nəri istəyirik, biz nəyini yiyək? Biz kəllə pişirəcəyik. Harada pişirək kəlləni? Adətən kəlləni türklər, belə deyək də bizim türkəli qardaşlarımız təndirdə pişirirlər. Bu günləri biz qilir aparatında fikirəcəyik. Bax, indi hal-hazırda Rüfət yanımdadır. Rüfət, necəsən? Sağ olsun. Nə var, nə yox? Mən də maskamı taxım, qoy. Hə. Rüfət, necəsən? Yaxşısan? Rüfət, necə alınlar bu günləri? 100% alınacaq. 100%. Ürəyimizə şübhə qalmaz. Əla, əslində bu, Azərbaycanda bunu hələ heç kim eləməyib. Şəxsən mən görməmişəm. Mən qurban adamam, yiyən adamam, amma mən hal-hazırda görməmişəm. İndi girək içəri, görək içəridə nə var, nə yox, xəbər eləyəcəm də. Adil, necəsən? Sağ ol, baxdım. Yaxşı, nə var, nə yox? Gəlsən lülə pişirməyə. Deməli, 32 çəkiddə bu gün Ataş TV üçün yemək fikirləşmişik, nə fikirləşmişik ki, nə pişirək, nə pişirək. Nə eləmişik, getmişik, kəllələr almışıq. Bu kəlləni görürsünüz. Bu kəllələrin bir soyacıyıq. Nazım gəlir orada. Qəssabımızdır bizim. Salam, salam Nazım, necəsən? Bax bunu, bu kəlləni biz indi soyacağıq. Qril aparatlarımız var orada. İndi təndirimiz olmadığına görə əslində təndirdə də pişirmək olar. Gözəl bişirəcəyik. Görək bu necə alınır. Gözəl bir soyundan sonra ilk proses. Marinovat olunub. Hə, marinovat eləyəndə nə vuracaqsan inşallah ona? Eysin, duz. Duz diyor, yağ diyor. Aysu. Sonra bax bunu kəlləni çatdalacağıq burdan, sındıracağıq ki. Ən azı 5 saat. Ən axırda. Aysu. 5 saat pişəcək. Aysu. Fırında. Fırında. Bu da təzə süd olsun. Nazım, oğulsan. Oğulsun. Nazım, bu ilə şey eləyirsən, hə? Bu sən kəsən. Steak doğrayırsan. Doğru oram. Nazım doğru or. Bu ilə yaxşı-yaxşı doğru or. Canım ay Nazım. Allah sənə var etsin. Nazım, bax qəssabımızdır, Nazım burada ətlərini göstərim sizə. Ətləri də var buradadır, vəh. Bax burada bizim can ətimiz var. Can əti. Rüfət görsədmi üzünü? Şöyə qaldı indi bu. Bunu aparıb atacaq bu yana bu yana. Qoyub itlər yiyər yağın. İtlər yiyir, onu qaynadıb yiyirəm. Yaxşı. Hə, neynisən bunu qaynadıb yiyirsən? Nazım deyir, bunu qaynadıb yiyicəyəm, bak ki. Nazım deyir ki, bunu qaynadıb yiyicəyəm. Yeməlisi elə orasıdır, dursun. Hə, yaxşı, bu neyin gidərisi, neyin? Tamam, ay Nazım. Quzudan, şeydən neyin yiyicəksən? Bunu da lapatkadan çıxaracaq. Ay, so. Sonra... Öyrətmirsən de mənə bunu necə çıxardırsan. Ay canavar. Canavar. Sənətkar, sənətkar. Lazım bizim sənətkar. Al, deyə bal, quzudur, quzu. Quzudur, quzu. Bunu sonra tikiyə verirsən, hə? Şəbablığa. Şəbablıq. Şəşlik deyirlər, da bunu? Şəşlik. Şəşlik, yəni şişlik də. Şişlik, şəşlik. Şaşlık deyirlər ruslar, amma yani ruslar şaşlık deyirlər, amma mən sizə bir dənə söz deyim. Şaşlık bilirsiniz nə deməkdir? Əsl bizim türk sözüdür, şişlik deməkdir. Şişlik. Yani şişə çəkirdin, kesirdisən əti və olur nə? Şişlik. Şişlik. Bəli. Yani şaşlık deyirlər. Kebab sözü amma ərəb sözüdür. Amma şişlik bizim sözüdür. Onu da bizdən götürüblər. Ruslar da şaşlık. Onlar deyirlər şaşlık. Bəli, biləsiniz. Ve kardeş oyun çıkardır burada. Bunu da vereceğim. Bayram. Bayram ondan geçen geçen. Tikeler düzeltecek.
Hala. Oğulsan. Ne oğulsan? Oğul, oğul. Bu kellelerin yakınca hamısını soyacaksın. Hemen kayrada soyacaksın bu kellelerin hamısını. Olacak 4 tane. Hamısını 4 tane. Sonra onu marinovat edeceğiz inşallah. Necə deyirlər? Konak olabilirsiniz. Konak olacağız da. Biri mənimdir. Biri mən yiyeceğim. Can ayrı. Can sənəti. Bizde dağılları deyirlər can sənəti. Çok sağ ol. Sağ ol, aynı ağzım. Allah canını sağ ol. Döner düzeldir bu kardeşimiz. Ateş demeyi izlerine salam olsun. Ay tane var. Ay tane var. Ooo. Bayram Məlim. Eşk olsun. Bayram bizim kardeşimizdir. Bayramı görmüşüz benim kanalımda. Ateş TV'de. Adil de görmüşüz. Bayram necəsən? Ne var ne yok? Kəlləmizi soyduk. Rüfət götürdü geldi bunu indi yağlayacak. Ya bunu duz istot yani marnavat eləmişik de. Marnavat eləmişik. Hala. Demek ne vurdun buna? Duz vurdun, istiyot vurdun. Ədviyat. Ha, ədviyatlarını vurdun. Keçirdi sen indi bunu şişə. Bir-bir keçirdi zamanını şişə. Qoydu, bişədi. Hala. Onda uca şişə keçirdiğinden sonra. Bu mağazındır ki. Bunu indi verir, bişmə prosesini keçirir. Su, başa düştüm, başa düştüm. Bak hazır vəziyyətdə şişdə. Bütün kəllələrimizi keçirmiş şişə. Bunlar qabələnsin, elə fırlanacaq. Mənə elə gəlir ki, bu dadlı bir şey olacaq. Qeyri-adi bir şey, yataşmış. Vallahi billahi. Qeyri-adi bir şey. Həyatında görünməyən bir şey. Əla. Çənə, çənə. Özü onu sənədin beyniniz adını da yiyirlər, ey Osmanlılar. Bəh, bəh. Bunun deməli bir şişdə bir dənəsi olacaq bayram. Biri bir tane başka var. Biri bir tane işte. Ha, işte o. Yani iki nefer otursam bir tane yarım bulacağım. Bir tane. Bunun biri bir nefer, bir porsdur. Bir tanesi bir porsdur. İki nefer yiyebilirim. Doğrudan. Ey Allah. Büyük. Bunu üç nefere de yiyebilirim. Ateşem. Ey Allah. Bu iri başlı. Biri de sönde değil. Bunu bah, üç nefer de yiyebilirim. Ey Allah. Ey Allah. Bəh, bəh, bəh. Gözəl. Ala. Qaldı indi bir 5 saat pişməlidir. Pişəndən sonra gəl yeməyə. Gözləyirik onun pişməyini. Hə, bayram, səncə necə alınacaq? Hələ qalır. Doğrudan? Vallahi. 5 saat pişməlidir o. Yox, 4 saat, 3 saat bəs eləyəcək. Bəs eləyəcək? İnşallah. Görüş. Birazdan görüşərik inşallah. Ha, öcə pişib ha. Hələdir. Bu da dağılıb. O da pişib ki, bəh, bəh, bəh. Çənəsi üçün dili çıxıb, bu ayran. Gəti, qoy bura. Gəti bura, qardaş. Gətir qardaşım, gətir. Bomba kimi. Eşk olsun. Həla. Eşk olsun, həla. Sağ ol, valla. Sağ ol. Parçalayacaq indi Rüfət bunu. Mənə elə gəl ki, bir ət çox qaldı Rüfət bunu. Gövüşməli bir çift təmiz. Həli. Bəh, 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 bəh. Ay can, ay can, o bize iyi gelir İyi gelir bize. Lokum abi, lokum. Lokum abi, lokum.
neyi var üstünde? Hele hele. Bunu elimle parçaladım. Evet, doğrudan şey... elimle parçaladım. Evet, şu an elim şey dedim. Ne elimle canım Aycan. Gör necə pişikçi elim vurur həl həli deyə həl həli. Qaynardı. Qaynardı hə. Bismillahirrahmanirrahim. Ataşın sən beyni sən əpşirdi orada. O beyni də yiyirlər də qardaş. On beynini beynini yiyirlər. Bak bir de tez götürməliydik. Biz yani ilk dəfə təcrübəsiz idik. İlk dəfə təcrübə edirdik. Tam pişməyənə əmin deyil. Buranı, tənəsini biraz qurubduq. Amma Allah'ın da olsun ağızda əriyir. Dadı başqadır əriyir. Vallahi billahi bak. Biraz burasını qurudmuşuq, o da neyə görə? Vaxtında belə deyək, bir saat tez götürməliydik. Biz iki dəfə ilk pişmək, biraz bak bu tənəsi qoruyur adamın Allah. Amma bura vaxtında bak, neyini sen? Haa, düz edin sen. Şimdi ise, göz vaxtımızı alalım. Bu temizdir, zaten. Abi gel böyle, bizim personel, bütün bu işçilerimiz buradadır. Bugar gel, gel, fırın gel yine. Bak şimdi ben götürürüm beni özümü çekmeye. Müfette getireceğim buraya. Al hazırda müfette ben kömeliyim çekeyim. Demeli, azizlerim, hiç de hepsi süper. Temiz kellerdi, biz bunu Türkiye'den gördük. Türkiye'den necə deyirlər, YouTube sayfasından gördük. Burada elədik, mənə elək Azərbaycanda bunu heç kim eləməmişdik. İlk dəfə 32 çeşiddə biz elədik. Öpürəm sizi, göz haqqımızı. Nazım da gəlir, bana nazım soyuq. Müfədini sən geç sonra bir dənə. Geç sonra, aziyyatı halar elə. Uşaqlar, bomba kimi ye, bomba kimi. Deyən, bak burada sizə xiyar pomidor da gətirəyim. Deməli bizim bu xiyar pomidorumuz da burada. Belə ərəblər kimi çeyik olsaydı, hə. Ərəblər var. Gələn dəfə şəxsən. Hə, Rüfət, necədir? Necə çıxıb? Hə? Doğrudan əladır ya, adamın Allahı var. Adı, necədir? Yo, doğrudan. Allah bombadır. Allahın olsun əladır. Super. Həl-həlidir Rüfət, həl-həlidir. Emin, necə demin? Biz indi bunu sümükdən çıxardı bunu. İndi bir də təzə-təzədir, amma belə də əladır. Deməli biz bunu bu günləri belə deyə eksperiment üçün pişirdik ki necə çıxacaq. Gələn dəfə inşallah Allahın köməyi ilə. Süper inşallah. Aa, zordur, özür dilerim. Ərəblərin hepsi ki. Deməli bu günləri biz ne elədik burada? Deməli biz bu günləri bu kəllələri pişirdik özümüz yeyək. İlk dəfə eksperiment nə olacaq özümüz yeyək bir dadına baxaq. Baxdıq. Super, əla. Uşaqlar, öpürəm sizi. Var olun, sağ olun. Ataştəvədən ayrılmırıq. Nə deyirsən, Emin? 50 min like-dan aşağı gəlsə bu videonun özü buyuz olmayacaq. Hə, özü buyuz olmayacaq. 50 min olmalıdır. 50 min olmalıdır. Deməli, indi püxtələşəcəyik yavaş-yavaş bu kəlləri də pişirməyi də. Birazdan laf ələ pişirəcəyik ki, dəhəb sən nə olacaq? Məcun. Məcun olacaq. Ona görə də neyin edirik? Lazım olsa 32 çeşidə müraciət edirik. Öpürəm sizi, var olun. Buradan da Əşrəfə çoxlu salamlar. Əşrəf, qəb oturmuşsan Qazaxıstanda. Bax, hamı sənə salam deyir. Hamı bir dənə Əşrəfə salam desin. Əşrəf qəb oturub Qazaxıstanda. Əşrəf, deyə bütün işçilərin buradadır. Bütün personalın buradadır. Nə yiyirlər, hamısına nə yiyirlər? Kəllə yiyirlər, kəllə. Əşrəf, öpürəm. Sağ olun, var olun. Tamaşaçılara da demək istəyirəm ki, tezliklə bəyxanalarımız da olacaq. Öpürəm, var olun.